Kanada parlamentinin İcmalar Palatası Rusiya ordusunun Ukraynadakı hərəkətlərini soyqırım kimi tanıyıb. Kanadalı parlamentarilər müvafiq bəyanatı yekdilliklə dəstəkləyiblər. Onlar Rusiyanın bəşəriyyətə qarşı sistemli və kütləvi hərbi cinayətlər törətdiyinə dair kifayət qədər sübutların olduğunu bildiriblər. Hərbi cinayətlərə Ukraynada dinc sakinlərin kütləvi şəkildə qətlə yetirilməsi, meyitlərin təhqir edilməsi, Ukraynalı uşaqların zorla köçürülməsi, işgəncə və zorlama halları daxildir deyə bəyanatda deyilir. Daha əvvəl Latviya və Estoniya parlamentləri Rusiyanın Ukrayna xalqına qarşı soyqırımı törətdiyini tanıyan bəyanatlar qəbul edib. Amerika Birləşmiş Ştatları da Rusiyanın Ukraynadakı hərəkətlərini soyqırım kimi tanıyacağını istisna etməyib.